Vaxtınız xeyir əziz izləyicilərimiz kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Laçın yolunda son durum. Ruslar Azərbaycanlıları razı sala bilmirlər. Rusiya sülh məramallarının komandanlığı ilə Azərbaycan nümayəndələri arasında Həkäri körpüsündə qoyulmuş nəzarət buraxılış məntəqəsinin götürülməsi məsələsində aparılan danışıqlar heç bir nəticə vermir. İnform xəbər təvəxbər verir ki, bu barədə Ermənistanın Raparakt qəzeti yazır. Qəzet qeyd edir ki, Azərbaycan sözgedən yolun başlanğıcında nəzarət buraxılış məntəqəsi ilə yanaşı, gömrük postu da qoyub, üstəgəl pasport yoxlanışı aparacaq. Rusiya tərəfi keçid məntəqəsinin əvəzinə Azərbaycanın onlayn izləyəcəyi rentgen skaner cihazları quraşdıra bilmir. Azərbaycanlılar Rus sülh məramlularına keçid müntəqəsində bəzi qeyri-vacib funksiyaların yerinə yetirilməsinə razılıq verə bilərlər, məlumatda deyilir.